Tamam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir olsun. Baştan gelen yeni bayramımızdan mübarek olsun. Bugünkü günü sizler için Teofizya Bazarından gelen videolarımız gelir. Neçe zaten bu xoruz fələ? Sütü 60 manat. Sütü 60 manat. Neçe de babu indi çıkalı? İkisi de erkekdir. Bu 55 manat verelim, burada 30 manat. Qara 55 manat, ağ 30 manat. Allah rızanız versin. Ve bu xoruzlar? Xoruz 18 manat. Xoruz 18 manat. Ve fələlər? Fələlər 11 manat. 11 manat. Ve qazlar gözəl qazlar? 30'a deyilir. 30'a deyilsin. Yəqin ki qapınızda var. İstəsən bir əlaqə nömrəsi də deyə bilərsən. 050 327 5749. Hansı bölgədən gətirsiniz? Gözəl qardaş. Buradan bölgələrimizi bölməyə hər birinə qucaqda olsun, salamlar olsun. İnşallah izləyicilərimiz sizə zəhvür alır. Gözəl qardaş, istəsən bunlara görə sən də nömrə deyə bilərsən. 050 050 721 13 23. Sən hansı bölgədən gətirsən? Avtozavoddan, Gəncənin. Gəncənin avtozavod, avtomobil zavodundan. Allah bazarını versin, qardaşım. Kətdə 27-dən. Bu nişqalar neçədir, anam? Var idi, aşağıdır. Hamı spular neçədir? Babı çorpalar. Çorpalardan 9 manat. 9 manat. Ne kadar gelir ha tablo? 1 kilo 200, 1 kilo 250. Yəqin ki kapınızda var. İstəsən bir əlaqə nömrəsi de deyə bilərsən. Nömrəm mənim fikirdim istəkmirəm. Allah pazarınızı versin. Allah ömür versin sizə. Anam qazlar neçədir? Qazlar 32 manat, 30 manat. 30-32 manat. Yeni qazlarımız da bunlar. Tamam, söz gördüm. Vermişəm burada. Orta pazarda deyir. Sənəcə bu Brahma xoruzu neçədir? 40 manat. 40 manat. Və fələləri? 25 manat. Ödəklər də sizin olar. Bunlar neçə zətər? Neçə? 10 manat. Yəqin ki, qapınızda var bunlardan. İstəsən bir ələqə nömrəsi deyə bilərsən. Ələqə? Bəli. 55. 055. 383. 67-12. 67-12. Xeyirli bazarınız olsun, qardaşım. Bu niş qalan neçə ilə nəsə? 12 manat. Bir dənəsi? Kilosu 12 manat. Kilosu 12 manat. Belə dili çəkir istəyən olsa neçəyə verəsən, gözəl qardaş? Çəkirəm, kilo yarım stifka çıxıram. Aha. 12 ilə verir. Çəkib kilo yarım stifka çıxsan, 12 manatla təmizətini verirsən. Biri zəng elədi izləyicilərimizin ki, dedi, dili çəkir istəyirəm. Dili çəkirəm, kilo yarımını çıxıram, stifkaya. Belə məsəl üçün, bir dənə bu babu erkəyə neçəyə verəsən? Demək, ardası 75 manata gəlir. 75 manat? Hə, bu ilkilərdir. Qapınızda var ha təbii var. Sizin əlaqə nömrəsi səsləndirdə. 070 550 10-13. Gəncədə yaşayırsınız? Xanlarda. Allah ömür versin. Xanlara da qucaqda olsun, salamlar olsun. Allah bazarınızı versin, qardaşım. Qazlar kimindir? Bazarınız olsun. Neçə zətə bunlar? 25-30-50. 25-dən tutmuş 50-yə kimi. 50 manatlıq qazdan asdıq. Yəqsd olan qaz. Nə qədər olar? Bu neçə deyirsən? 4 kilo yarım. Abi çorpalar neçə iləndir? Çorpalar hələ qiymətə var. Məsəl üçün. 16-dan başlayır 25-ə kimi. Aşağıdan yuxarıya kimi. Buna doşan gedir belə. Şaxta baba, azqa. Taxta baba, taxtadır. Harcasan bu vaxtacan. Gəlir. Doşan neçədir? Doşan 35. 35 manat. Bu kariflerin neyin kaçırıdır? Çürü doşanı. Abi, gözel kardeş. Bu horuzu ne çekeceksiniz gözel kardeş? 30 manat, 30 manat. Aşağıda 30 yeri manat. Var. Yine ne kadar nömrəsi deyin de bize? 050. 050. 973. 973. 72-42. 72-42. Heyli bazarınız. Sağ ol kardeş. Bunda satıramaydı da 22 manata. 22 manata gel afar.
10 sloku çetin ve kadar bana hiç kim almayacaktı. 22 moda veririm. Allah yasına bağışlasın. Amin, amin. Bu Nişkalay kimindi? Neçenen de topla, bilir misiniz? Laf yapsın. Hamsi. Hamsi de kıymet, hamsi. Bu Nişkalay. 35 manat bir tanesi. Orada neydi baba? Akkara farkı yoktu ata. Ha? Akkara farkı yoktu. Yenesi 35 manat. Abi eşi öldü. O 25'e. 25. 25, 25. 25 manat. Bak bu fereler. Ya hadi bastırın lan hadi. Sənətkar. Fereler. 10 manatdan. Gözəl əmi, istəsən bir nömrə deyə bilərsən. 055 790 97 27 Xeyli bazarınız olsun. Yaxşı ol, yaxşı. Bazarış bazarınız olsun. Gözəl insan. Nətəsiz? Əştəxanlarım idi. Qaşdan gələn yeni bayramınızdan mübarək olsun. Mən yeni keçim. Necə belə bayramlara çıxarsın? Aynen. Məsuliyyətiniz olsun. Şeydir. Həştəxanlar idi. Xoruz 15 man. Və həştəxanlar? Həştəxanlar satdırlar. Allah xeyir versin. Necə verdin məsələn? 14 man. 14 man. Bu sorpa neçədir? Yəsi, o ama onda 20 man da değil. 20 man. Nişkala sizin deyək. Yox, Nişkala mənim. İstəsən, əlaqə nömrəsini deyə bilərsən. 055 760 84 46. Allah müjdəsin sizə qardaşım. Bazarınız olsun. Bu Nişkala kimindir? Yəsi yoxdur. Neçə deyil ata, bilmirsən? 23 manatdan 25 manata kim. Allah bazar versin qardaşım. Qazlar kimindir? Oğluqdur, yəsi yoxdur. Yəsi buyuqdur. Yəsi ölüqdür. Allah rəhmət eləsin yanımda yatanlara. Bazarınız olsun qardaş. Neçəndən başlayır tənişqalarımız? 35-dən. Bir yanası 35 manat. Yuxası neçədir? 45 manat. 35-dən 45-ə kimi. Nə qədər yollar ətə bunlar? Çəkiləri. Çəki, ayları. 6 ay yıxdılar. Çəki nə qədərdir bəh? 7 çəki. 3 kilodan 5 kilo. Biri çəki? 3 kilodan 5 kilo. Gəldik ki, qapınızda var. Qap yaxşı. Gözəl qədər, istəsən bloda görə bir ələqə nömrəsi deyə bilərsən. Dedə zəhmət olmasa. 077. 077. 732. Yok yok, 332'ni görelim. De. 332. 077, 332. 2132. 2132. Xeyli bazarınız olsun qardaşım. Bu hansı projədən gətirirsiniz? Rayon malı. Rayonlarımızı seçməyək. Nəinki rayonlarımızı, bölgələrimizin. Hər biri bizim üçün ürəkdir. İstər rayon olsun, istər kənd olsun. Bizim üçün doğma vətənlərdir. Allah bazarınızı versin qardaşım. Bazarın olsun qardaşım. Neçədir bu balədə doğuşanlar? 8-ə verir. Balədələri 10 manata deyib 8-ə verirsiniz. Və yekələri? Yekələri anasıdır. Anasını neçə deyirsən? Belə 4 dənə balası var. Anası bir yerdə 60 manatlıq qarın balası. 4 dənə bala, bir ana. Neçə deyirsən? Qarnında da balası var 60 manat. Allah bazarını versin qardaşım. Paralar neçə yanda da? 2 manat. Yenəsi 12 manat. Bax xoruz 20 manat. 20 manat. İstəsən nömrə də deyə bilərsiniz. İstəsən nömrə də deyə bilərsiniz. Bazarınız olsun. Sorpalar kimindir bu? Yasin. Allah bazarınızı versin. Bazar olsun qardaş. Neçədir hindişkalar? 30 manat. Hamısı fərətdir. Bir xoruz, 6 fərət. Xoruzla fərədə fərq var qiymətdə. Fərə bahadır xoruz. Fərənin əti bahadır. Sizə sən bir nömrə də deyə bilərsən. Əgər məsələsən. Də.
edəcək? 070 537 97 59. Xeyli bazarınız olsun qardaş. Bazar olsun qardaş. Neçədir bu çorpalar ətə? 12 manat. Bir dənəsi 12 manat. Nə qədər gələrim 11-i? 180, 1 kilo 500. 1 kilo 500. Maşallah olsun. Tam ziyandan sonra qalır 1 kilo 200. Qapında var yəqin ki bu. Var, var. Maşallah olsun, maşında da var. Gözəl qardaş, istəsən bir əlaqə nömrəsi deyə bilərsən. 070 308 338 0032 0032. Xeyli bazarınız olsun. Sağ ol. Təşə bilərəm ya. Bazarınız olsun. Allah rızanızı versin. Gördünüz kimi dəyərli izləyicilərimiz. Bax, bir-birindən gözəl xoruzda, bir-birindən gözəl hindişkalar, qazlar. Maşallah olsun. Hər biri klient çağırır. Qardaş, bazarınız olsun. Neçədir xoruzda? Xoruzda 20 manata, 18 manata, 30 manata. 18-dən 30-a kimi. Və hindişkalar? Hindişka. Bax, bu qara hindişka. İndişka 80 manat. 80 manat. Onun ne kadar çekçisi var hata? Bazarım olsun. Gördünüz şimdi değerli izleyiciler. Birbirinden güzel heyvanlar. Bu kara indişkanın ne kadar çekçisi var hata? Kara indişkanın 10 kilodur, 11 kilodur. Diri çekçi 10-11 kilo. Bak gazlar ne çekeceksin? Gazlar 25 manat. 25 manat. Bak buradaki farelerimiz. 10 manat. Bak buradaki indişkalar, ördəklər. Ördəklər 12 manat, 15 manat. Bunlar bu işi cücələrdir. 12 manat, 15 manat. 12-15 arası, qiymətlər dəyişir. Gözəl qardaş, biz tərəfdən zəh gəlsə, sifariş versələ, təmizlətdirib göndərə bilərsiniz. Bəli. Bəliniz kirim. Şəhər arasıdır. Sizə onda bizə bir dənə rəqə nömrəsi verin. 055 626 9052 9052 bu adam mədəsində 8 manatlı bafetələrimiz də var, bax belə. Maşallah olsun, bu günlər bazar bolluqdur. 8 manata bafetələrimiz. Kör adam nə tərtişdi. Çəkirəm elə, bunu çəkirəm. Damat bunu təqqir yazın ya. Adam kişlədiyi üçün. Bu ağdan fərələr neçə ilə dətər? 12 manatdan başlayır, 15 manatdan. Məsəl üçün, 12 manatlıq fərə hastı burada. Yəni, 12 manatda. Davam fərələr, də olar. Allah rızanızı versin, qardaş. Qarşıdan gələn yeni barəmizdən mübarək olsun. Allah razı olsun, sizdən bahəm. Hamının, Allah hər birinizin rızasını versin. Azərbaycan xalqının bayramı mübarək olsun. Amin qardaşım. Allah bazarınızı versin qardaşım. Sağ olun. Bazarın olsun. Neçədir bu xoruz? 5000. Bunun nə işi var belə 5000-lik? Bunun nə qiyməti var? Bunu canı cəsədi döyüşməyə nə edirsən? Mənlə dalaşa bilər? Oldu. Can boşdadır. O mənim yoxsa mən o? Sağ ol. Allah bazarınızı versin. Sağ ol. Bunun son qiyməti nədir? Elə 5000. 5000 deyib durursan. Neçə dənə döyüşü var bu? 5 gün. 4 dənə. Kim uduf? Burdan. Yəqin ki, Çakomotanın qəssalı tarixi var. Çakomotanın da var. Çakomota məndə olubdur. Qəssaf da məndə olub. Elə onların nəslindəndir. Yə ondan da ölü bu. Açığı Tyson'la böyüləşiblər. Çakomota məndə olubdur. Bir də pipin qaldı eşi xoruz məndə olubdur. Bilmək istəyənsə də. Onlardan Çakomotaya heç kim, heç bir bəndə xoruz salmıyor. Göy çayından çıxmış belə bərdəsinə kimi. Yerli soğuddur. Dadasa heyratidə anasını götürür. Belə deyim, nə sizə? 10 manatdan 15 manata kimidir. Patolog 20 manatdır. Bunun 5000-lik nə hörməsi var? 5000-lik davası. Meydanda qoyub qaçandı yoxsa durub qaçandı? Ayo. Döyüşməmiş qaçandı. Qaçmaq üzrə bir yerə çıxandı.
Sağ ol. Sen bir nömrə də ver, o izləyicilərimiz buna görə səni yığsınlar. 5 minlik xoruzdan kəsinlər nə qədər olur. Sən olsa mal bazarından gəlib götürə bilər. Allah bazarını versin. Elə özün də çək. Ha, dəyərli izləyicilərimiz. Bax, gördüyünüz kimi. Bax, belə bir dənə əmimiz var, Allah ömür versin. Əmimizin təsərrüfatı, alverçi deyil. Yox. Öz qapısının malıdır. Gətirib satmağa. Gözələm, bazarınız olsun. Neçə data quşlarımız? Aşağıdan yuxarı. 10 manat da var, 5 manat da var, 6 manat da var. 5-dən 10 manata kimi. Hə. Hansı bölgədən gətirirsiniz zaten? Göygöldən. Göygöldən. Bölgələrimizi bölməyə, hər birinə quzaqlı salamlar olsun. Sizə Göygöl olsun. Sizə Azərbaycanın hər bir ölkəsinə quzaqlı salamlar olsun. Öz qapının məhsulu da bunlar. Qapın da var ətə. Nə rəhlə saxlayırsan, gözəl insan? Nə bax, belə. Hər rəng? Buradakı gördüyümüz hər rəhlə kimi də qatışır. İstəsən bir ələqə nömrəsi verərsən, izləyicilərimiz birbaşa sağlayacaq buna. Səndən sifariş belə güvəçinlər. Allah bazarına versin. Allah ömür versin sən. Bu bir gözəliyi çəkdən, bu bir gözəliyi çək. Bu neçədir? Bu 500 manat. 500 manat. Dərs, qarabon, qaraquruq, abrez. Gəncə şəhərində 5 manat. Bakı şəhərində 10-15-20 arası deyirlər. Allah bazarınızı versin. Bir vaqif kişiyə qoy, vaqif kişində limit alaq da. Baxmam, sən mavi ekrana qoyacağım. Mavi ekrana qoyacağım orada. Yox, yox, mənim. Yox, yox, qoyacağım. Səni qoyacağım. İlində qoy, əlində elə qara qoy, səni qoyacağım. Aha, getdi. Getdi. Allah bazarınızı versin. Bazarın olsun, qardaş. Yağları neçədir ağbaşda? 15 manat, 1 manat. Biri 15-20 manatı. Bax, bu yağ şəkilli? 10 manat. Bax, buradakı quşlarımız? 10 manat, 15 manat. 10-15-20 manatı. Nömrə deyə bilərsən, yoxsa? Allah bazarını versin. Bazarın olsun, qardaş. Neçə dətə quşlarımız? 10-15-20 arası. Sardar sütlü yoxsa yox? Erkəkdir. İkisi de erkəkdir. Onlar da mağdur, çək olur. Onlar neçəndəndir? Onlar da 5 manat. 1-5 manat. İstəsən nömrə də deyə bilərsən ətə. 055 739 1539. Xeyli bazarınız olsun qardaşım. Bazarın olsun. Neçə deyirsən ətə bunları? Sütü 50 manat. 1-25 manat. Nə qədər etdilər? Yaş yarım. Gəncədə yaşayırsan, gözəl qardaş. Şəmkirdə burdan. Şəmkirə də qucaq dolu salamlar olsun. Sağ ol. İstəsən bloğa görə bir nömrə də deyə bilərsən. Allah bazarını versin. Xoruz döyüş keçirdi vatan. Xoruz döyüş keçirdi. Quduf yoxsa quduf? Bir gözdə kor. Bir gözdə kordur. Allah bazarınızı versin, qardaşım. Bazarınız olsun. Sağ olun. Aşağıdan yuxarı qiymətləri deyəcəyimiz olsun. Ağa, 3-dən 10-a kimi. 3 manatdan 10 manata kimi. Bəli. Bura hara quşlardır? Gəncə. Gəncə harası? Bağman ayı. Qala bağman. Qala bağman. Bax, yaxşı. Allah ömür versin sizə. Sağ olun. Bax, bura? Bura Şəmkir quşlardır. Bura Şəmkir quşlardır. Buradan Şəmkirə deyir firq vasitəsən. Gəncə doğma vətənimiz deyən salam demirik. Amma bölgələrimizin hər birinə quzaqdan salamlar olsun. Gözəl qardaş, bu quşlərə görə də, bu quşlərə görə də. Bizə bir nömrə deyək. 050 050 707 707 5633 5633. Yəqin ki, bu quşların ikisində də eyni nömrədir. Hə. Allah ömür versin sizə. Allah bazarınızı versin. Bunlar neçə ilə başlayır, ətəm? Bunlar neçə ilə başlayır? 1 manatdan 15 manata kimi. Neçə manatdan? 1 manatdan. 1 manatdan 15 manata kimi. İstəsən nömrə də deyə bilərsən.
Ne de zahmet almışsın? 070 759 80 Bak quruqlan tutdu yoxsa? Çıxdı deyə çəkdim. İzləyicilərimizin biri zəif vurub desə bunların ikisini de istəyirəm. Neçə verərsən? Onlara ikisini 25 manata verərəm. Sütünü 25 manata verərsən 2 dənə hekayə. Allah bazarınızı versin. Babı çorpa? Onu alıblar. Allah xeyir versin. Bazarınız olsun. Bazarın olsun həmsi. Aşağıdan yuxarı qiymətləri deyə zəhmət olmasa. 5 manatdan 10 manata kimi. Gördüyünüz kimi 5 manatdan 10 manata kimi bu günlər Gəncə şəhərindən cürəbə-cürəbə qiymətlər var. Allah alana da satana da xeyir versin. Həmsi bazarın olsun qazanam. Bazarınız olsun. Neçə dətə quşlar aşağıdan yuxarı? 2-dən 16. 2 manatdan 10 manata kimi. 2 manatlıq astı, 10 manatlıq astı bu setkədə. 2 manatlıq yuxarıdakı. Bunların standart qiymətləri 2 manatdır. Bunlar 10 manatdır. Biri 10 manat. İstəsən bunlara görə nömrə də deyə bilərsən. Allah bazarınızı versin. Bax bu setkə kimindir? Bazarın olsun. Neçədir bunlar? 10 manat, 15 manat. Aşağıdan yuxarı, zəhmət olmasa. 7-dən 15-ə qədər. 7 manatdan 15 manata qədər. Göygölüydü də sizinki. Buradan Göygölədə qudaqda olsun, salamlar olsun. Bizim Göygöldə dəyərli qardaşlarımız var. Nəyək dəyərli Göygöldə? Bütün bölgələrimizdə. Sağ olun. Şəkidə də bizim dəyərli izləyicilərimiz var. Beyləqanda da var. Bölgələrimizi bölməyək. Hər birinə uzaqda olsun, salamlar olsun. Bax, bunlar kimindir atam? O da bizim. Bunlar neçə ilə başlayır, gözəl qardaş? 5-dən 8-ə qədər. 5 manatdan 8 manata kimi. Ağı neynədir, saxtı. İstəsəz bir nömrə də deyə bilərsən. Ya, elə. Sənə zəng eləsələr kifayət edir. Allah razı olsun, qardaş. Allah bazarınızı versin. Bu da bizim popüler quşbaz tutan qardaşımız. Allah sizə ömür versin, qardaş. Bunları hansı bölgədən gətirirsiniz, ata? Şəmkirdə, Orxan müəllim. Orxan müəllim quşlardır. Bu da elə efir vasitəsilə Şəmkirə də qucaqda olsun, salamlar olsun. Allah sizə mehriban eləsin. Var olasınız ki, belə xalqınıza, millətinizə bir şey yoxdur, qulluq eləyirsiniz. Allah rızanızı versin, qardaşım. Bazarın olsun. Neçə ilə başlayır? Aşağıdan yuxarı. 5 manatdan 115 manata. Sağları neçədir bən? 130 manat. 130 manat. Nömrəm var? Var. Nədir? 050. 050. 480. 2086. 2086. Xeyri bazarınız olsun. Sağ olun. Bunlar? Bunlar 3 manatdan üst-üstə. 3 manatdan üst-üstə. Şəmkir də qucaqda olsun, salamlar olsun. Qardaş Şəmkirdən gəlib. Alverçi də öyle sırf öz malıdır. Nömrə deyə bilərsən gözəl qardaş. Bəli. 077 077 626 626 0057 0057. Xeyli bazarınız olsun. Sağ olun. Seyit baba bazar olsun. Ay Seyit baba. Bazarın olsun. Sağ ol Qadanov. Allah uzanı versin. Asaqqallıqdan əsi olmayasın. Sağ ol Qadanov. Aşağıdan yuxarı zəhmət olmasa. 3 manatdan 7 manata qədər. 3 manatdan 7 manata qədər. Sizin sifarişinizlə zəng eləyib olsa. Aha. 7 manatlıq oldu 5 manat. YouTube tərəfdən, bəli, biz tərəfdən. Tarpiliyev çəkib. Dən çəkib, dəsə. Neçə həftə çəkmirdi, mən çəkib paylaşırdım Tiyoxcu bazarını. Hətta mən də ötürürdüm ona, o paylaşırdı. Fərqi yox deyə uzun verən Allah da Allah qurban olsun. Canımız qurban olsun. Allah səni kimi ağsaqqalı ömür versin. Başımızın üstünə əksik olmayasınız. Kiminsə də ağsaqqalı bugünkü qabaqdan yeni bayram gəlir. Yeni bayramı münasibətilə hər birini təbrik edirik. Bu dünyada yaşayırsa da Allah ömür versin. Köçübsə Allah məkanını cənnət eləsin.
xalqıma, millətimə sadəcə olaraq bu arzuları çatdıra bilərəm. Amin. Allah səni var olsun. Sağ ol. Sən də o şefkan içindəkilər də səndə də. Bəli. Onları da çəkə bilərəm də. Oo, böyük məmnuniyyət. Gördünüz kimi dəyərli izləyicilərimiz, Basit babamız hər dəftə quş gətirib günləri. Nəinki gün, hər dəftə gətirir Seyit baba, xalqına, millətinə qulluq edir. Heç kimin də xətrinə dəymir. Kimin, məsəl üçün, 5 manatlıq deyilənə deyir, 4 manat verirəm deyir, götür apar Allah canına sağlıq. Bəlkə elə də öyle Seyit baba. Allah sağ olun versin. Sağ olun. Buradakı qiymətlərimiz də deyəcək. 4 manatdan 10 manata qədər. 4-dən 10-a kimi. Rəhli quşlarımız hamısı öz qapımız. Bir nəsildir. Bir nəsildir, bir cinsdir. Seyid baba, ola bilsin ki, izləyicilərimiz deyəsə uçurduq baletləm. Bu havada bilinən quş uçası da ölür. Bax, gördüyünüz kimi belə havanı götürək. Dumandır. Bura quşlar götürür ora bax. Havecədən qayıdıb toka götürür. Görmüsən bir 20 metranı daha önce seçmək mümkündür. Hava açıq olsa, dəyərli izləyicilər. Ha, uçurduq qapı. Uçurduq da verə bilərik. Problem deyildi. Gözələm, sən nömrələrin ikisini nədir? 070 288 24 29 055'in dedi. 688 38 37. Allah ömür versin. Sağ ol, çok sağ ol. Allah sənə saqqalıqdan əsir eləməsin. Səni də dostdan. Yəni belə üzüklərimiz də var Seyid babada. Müraciət edə bilərsiniz. 4 dənəsi 1 manat. Təxmin edim. Dostla tanışa 5 dənəsi 1 manat. Allah ömür versin sizə. Allah bazarınızı versin. Quşlar şulla qalmışdı. Bazarın olsun. Ulan nə gedir ata? Marşı da ölüm Allah bilir. Marşılar. Kimindir bunlar? Sənçilər. Qarı. Ha yox sənə marşı da ölüm. Camzalı bu qarı. Neçədir bunlar? 1.15 manat. Hayır, 1.15 manat. 15. Qərar verin. 50-15. 15. 30 manat çıxır. Hə, 30. Bunlar necədir? O kəpənə kimi oynayanlar. Bəli. Babayevski var, ey. Babayevskilər. Hə, kəpənəklər. Allah bazarınızı versin. Allah haqqı. Maşallah olsun. Allah bazarını versin, ay tura. Sarı boylar neçədir ata? Üstü 50 manat. Bir tanesi 25 manat. Bak kırmızı boyun. 25 manat. Üstü ecem ha. Çekil ile çekilsiz. Sütü? Üstü 25 manat. 25 manat. Bak tek ecem. 25 manat. 25 manat. Güzel kardeş. İmin ne var sen bunlara göre bize bir nömrə ver. 55. 823. 66-86. Bak bunlar kimindi? Eşinə, bunları da elə-belə götürək lentə. Yəsi olmadığı üçün qiymət deyə bilmədik. Biz də resev edin, amma belə göstərdik. Allah hamının pazarını versin, uzasını versin. Və buradakı quşlarımız. 5 manatdan 15 manat. 15 manat yəqin ki, qarabon eşi olur. Dəstdir. Həmən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bir an onlar səs. Qabaq səsləndirdiyiniz nömrə ilə. Və burada. 5-dən 15-ə kimi. Allah çox-çox bazarınızı versin, qardaş. Bəs burada? 5-dən 10-a kimi. Allah rüzgarınızı versin. Ayrı bir dişçi satırlar burada. Gördünüz kimi, dəyərli izləyicilərimiz. Bax, bir görəvləşimiz var. 30 manat. Bu şirkədə 30-10 manatdan standart eyni qiymətdir. Burada da 5-dən 8-ə kimi. Qırmızı 10 manat, qırmızı boyun 10 manat, ağ yağların üstü 15 manat, bir ecək 1 manat. Belə bir yağ çəkilimiz var 10 manat. Belə bir doşanımız var. Yerli doşandı 10 manat. Yaponkalar 20 manat. Bunlar 20 manat. Bunlar 30 manat. Üç etkidaşı 20 manat. 35 manat. 35 manat.
Əlaqə nömrəmiz 050 567 95 21. Birlik yoxdur bazarından bu qədər dəyərli izləyicilərimiz. Videolarımız bir-birindən gözəl gələcəkdir, qaçıtmayın. İnşallah Allahın köməkliyinlə gələn həftə görüşmək ümidində. Allah təala hər birinizə uzun ömür, can sağlığı versin. Sizlərdən artıq da xahişimiz olsun ki, videolarımızı izləyərkən videolarımızın altında şərh bölümü var. Orada yazarsınız ki, mən bəyəndim. Hər birinizə razı olsun Allah təala.